İşğaldan azad olunmuş bölgələrimizdə bərpa işləri davam etdirilir. Muğan televiziyası xəbər verir ki, bu çərçivədə Kəlbəcərə də elektrik enerjisinin verilməsi üçün işlər aparılır. Yenidən qurmada iştirak edən hər kəs üçün bu adi iş olmadığındandır ki, zaman-zaman əməkdaşların sevinci kameraların yaddaşına köçür. Elə Kəlbəcərin işıqla təmin olunmasını rəqslə qeyd edən elektriklər kimi. Həmin görüntüləri təqdim edirik. Qasımova, Rüfət Əzizov, Muğan TV.